rəsmi qurumlardan icazə almaqda bu icazəni mənə vermədilər. Daxili İşlər Nazirliyinə müraciət elədim və belə əsaslandırdılar ki, ərazi minalanıb, mənim həyatım üçün təhlükə ola bilər, ona görə də icazəni vermirlər. Halbuki ərazidən bir mina belə tərpənməmiş, yəni bizi ora buraxırdılar. Amma indi 2 il keçib müharibənin üstündən, indi deyirlər ki, ərazi minalıdır, ona görə sizi buraxa bilmərik. Və bir 5-6 aylıq cəhddən sonra ilk dəfə idi ki, elan edirdilər ki, bu biletlər hansı gün, hansı saatda çıxacaq satışa. Və həmin saatda mən gözlədim, çox ağır, çox belə deyək də, rəqabətli bir mühitdə bilet satışları həyata keçirilir və bilet ala bildim. Deməli, Şuşada bizi ikicə yerdə saxladılar avtobusda və o iki yerin hərəsində iki fərqli yeri göstərdilər. Bir Cıdır düzü və Vaqifin məqbərəsi, hansı ki bir yerdə avtobus dayanmışdı. Biz piyada olaraq getdik Cıdır düzünə qayıtdıq, Vaqifin məqbərəsinə baxdıq, ziyarət elədik və sonra avtobusa minib gəldik İzra hakimiyyətinin qarşısına. Burada da bizə deməli,